44 günlük vətən müharibəsindən sonra 2022-ci ilin Şuşa ili elan edilməsi bir daha Prezident İlham Əliyevin müdrikliyini və uzaqgörənliyini göstərdi. Bu qərar əslində Azərbaycanın mədəniyyət paytaxtı olan Şuşanın beynəlxalq aləmdə tanıdılması baxımından da çox önəmlidir. Elə Rusiyada yaşayan soydaşlarımızı da sevindirən bu məqamdır. Я думаю, что для каждого азербайджанца независимо от того, где он Harda yaşamasından asılı olmayaraq hər bir Azərbaycanlı üçün Şuşasız ötən 30 ilə yaxın zaman dərin mənəvi yara idi. Fikrimcə hər birimiz bir gün, bir saniyə belə şübhə etmirdik ki, vaxt gələcək bütün torpaqlarımız sahibinə qayıdacaq. Bu ilin Şuşa ili elan edilməsi çox sevindiricidir. Məncə qələbədən sonra hər il Şuşa ili, Qarabağ ili, Azərbaycan ili elan etmək olar. Çünki hər birimiz ölkəmizlə, prezidentimizlə qürur duyuruq. Fəxr edirik ki, Azərbaycanlıyıq. Çox şadam ki, ölkəmizin ərazi bütövlüyü bərpa olundu. Şuşa isə Azərbaycanın incisidir. Rusiyada fəaliyyət göstərən başqa bir soydaşımız, vəkil Ələkbər Qarayev də Şuşa elinin elan edilməsinin sevincini qürurla yaşayır. 2022-ci ilin Azərbaycanda Şuşa ili kimi elan edilməsi Rusiyada yaşayan Azərbaycanlılar tərəfindən həm sevinç, həm də fərəh hissi ilə qarşılandı. Çünki biz də hamı kimi 28 il idi bu günü gözləyirdik. Bununla əlaqədar Rusiyanın ərazisində Kaliningraddan başlamış uzaq şərqə qədər bütün şəhərlərdə tədbirlər keçiriləcəkdi və bu tədbirlər çərçivəsində biz Azərbaycan həqiqətlərini, Şuşa həqiqətlərini Rusiya ictimaiyyətinə çalışmağa çalışacağıq. Xaricdə yaşayan soydaşlarımızın Şuşa elinə töhfələri də var. Kəmran Abdullahzadə və Şeylanın ifasında Azərbaycana həsr olunmuş Səninləyəm klipinin təqdimatı keçirilib. Klipin çəkilişləri Azərbaycanda, Los Angelesdə, eləcə də Moskvada baş tutub. Bu il həm Şuşa ili elan olunub, həm də bilirsiniz, düşünürəm ki, vətən haqqında mahnılar çoxdur, həddindən artıq çoxdur. Amma bizim fikrimiz elə bir mahnı idi ki, o, yəni, belə deyək də, elə ruslar demişkən, vne vremeni olan bir mahnı olsun. Çünki o mahnını həmişə, hər bir an, dünyanın harasında olursa olsun, hər bir Azərbaycanlı qulaq asmaq istəsin. Yəni, gözəl, həzin, həm nostalji hissləri yaradır, həm də hər Azərbaycanlı da, indi məndə belə yaradır, daim vətənə qayıtmaq istəyi yaradır və düşünürəm ki, biz bu istəyimizə nail olduq. Prezident İlham Əliyevin 2022-ci il Azərbaycanda Şuşa ili elan etməsi sözsüz ki, dünya mədəniyyətinə, eləcə də regional təhlükəsizliyə və sülhə səsləyən növbəti çağırışdır. Şuşa həm də xalqımızın birlik rəmzidir və əminliklə demək olar ki, xalqımızın qəhrəmanlıq ruhunun təntənəsinə çevrilən Şuşanın 270-ci yubiley ilində bütün Azərbaycanın tarixi əhəmiyyəti bir daha nümayiş olunacaq. Zakir Musayev, Səfər Səfərov, Azərbaycan Televiziyasının Rusiya Bürosu, Moskva.